Nəşri mədərsində işləyən qadının öz müdirnü döşəməsinə dəyməsi barədə kadrlar sosial çələkədə virus kimi yayılıb. Deyilə məlumatına görə kadrlar çindəndir. Bildilir ki, Çorxu adlı qadının qəzəblənməsinə səbəb müdirinin ona və digər işəgötürənlərə axlaqsız ismarıcı yol olması olub. Qadın döşəməsi ilə kifayətlənməyib, ofisi dağıdıb, müdirinin başına kitab çırpıb. Bütün müddətdə isə kişi öz yerində oturub, heç bir müqavimət göstərməyib. Nəşri məlumatına görə kişi bunu zarafat məqsədilə etdiyini desə də, işdən qovulub.